aktardım tarixin daş yaddaşını. Daşlar da bildiyi bağladı yalla. Sordum göyçəlidən göyçə yaşını, cavabı sinəmi dağladı yalla. Axdı gözüm yaşı heysinizini. Tanrı göstərməsin qoy beləsini. Göyçənin dərdini, dərd sevgisini viranə könlümə bağladın Allah. Viranə könlümə bağladın Allah. Hanı bu torpağın alı ocağı? Hanı ələsgərin eşqi, sorağı? Fələyin qəlbimə çəkdiyi dağı. Taleyin üst üstə bağladı Allah. Çekildi göyçəyə dağ üstə dağlar, borçalı boynunu püküptü ağlar, Zəngəzur nənəm bir deyib sorarlar, fazilə bu dəhdir, dağlandı Allah, fazilə bu dəhdir, dağlandı Allah.